Axşamınız xeyir TV xəbərin saat 18 buraxılışını Rayon Müzidrisi oğlunun təqdimatında izləyirsiniz. Əvvəlcə anonslar. Prezident İlham Əliyev Türkiyəyə işgüzar səfər etdi. İstanbulda Azərbaycan və Türkiyə dövlət başçılarının görüşü oldu. Xocalı barışıq üçün etiraf etdi. Beynəlxalq koalisiyasının nümayəndələri Xocalıların qətl edildiyi ölüm dəhlizinə səfər etdilər. Prezident İlham Əliyev nə Paşinyandan, nə də Vardanyandan qorxur. Erməni siyasətçi daha nələri etiraf etdi. İndisə daha ətraflı. Prezident İlham Əliyev Türkiyəyə işgüzar səfər edib. İstanbulun Atatürk Havalimanında Prezident İlham Əliyevi Türkiyənin Xarici İşlər Naziri Mevlut Çavuşoğlu və digər rəsmi şəxslər qarşılayıblar. İstanbul'da Prezident İlham Əliyevin Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan'la görüş olub. Türkiyədəki zəlzələ qurbanları üçün daha bir yardım kampaniyası təşkil edilib. Azərbaycanlı və Bakıda yaşayan türk qadınların birgə təşkil etdiyi yarmarkada çeşitli məhsullar satışa çıxarılıb. Satılan məhsullardan əldə edilən gəlirlər AFAD-ın hesabına köçürüləcək. Azərbaycan Qadın Sahibkarlığının İnkişafı Assosiasiyasının sədri Səkinə Babayeva yarmarkanın hər həftə sonu təkrarlanacağını bildirib. Məqsədimiz birdir, acısı acımız olan Türkiyəmizin ancaq və ancaq bugün deyil, bundan sonra bir kaç yıl sonra da bilirsiniz ki, bu zədələri hər birimiz bərabər aşmalıyıq. Bu sevgini bir qadın sahibkar olaraq deyil, toplum olaraq çatdırmağı kəndimizə bir gözəl örnək bildik. Xocalı barışıq üçün etiraf etdi. Beynəlxalq koalisiyasının nümayəndələri Xocalıların qətlə edildiyi Ağdamla Xocalı arasında yolda yerləşən ölüm dəhlizinə səfər ediblər. 1992-ci il 26 fevral tarixində Xocalı işğal edilərkən erməni terrorçuları güya bu yolun humanitar koridor kimi təmin edildiyini bildirib. Lakin elə həmin dəhlizdə yüzlərlə dinc insanı qətlə getiriblər. Səfər çərçivəsində qonaqlar ərazidə sülh rəmzi olan zeytun ağacı əkiblər, faciə qurbanlarının ruhlarına dualar oxuyublar. Daha sonra koalisiya bəyanatla çıxış edib, nümayəndə heyətinə Srebrenica Anaları Assosiasiyası soyqırımların və kütləvi vəhşiliklərin qarşısının alınması üzrə Budapeş Mərkəzi, İtaliya İnsan Hüquqları Federasiyası kimi tanınmış hüquq müdafiə təşkilatlarının nümayəndələri daxildir. Hər il fevralın 26-sı Xocalı soyqırma abidəsinə axın edən insanlarla yadda qalır. 7-dən 70-ə hər kəs şəhidlərin xatirəsini anır. Qeyd edək ki, abidənin yerləşdiyi Xocalı parkında sabah üçün bütün hazırlıqlar görülüb. Ətraflı sıradakı materialdır. Bu il Xocalı soyqırımının 31-ci il dönümüdür. Hər il olduğu kimi bu ildə Xocalı soyqırma abidəsini ziyarət etməyə gələnlərin sayı çoxdur. Abidənin yerləşdiyi Xocalı parkında isə əsas hazırlıq işləri artıq tamamlanıb. Hər yana al qərənfillər sərilib, abidənin dörd bir yanı gül kompozisiyaları ilə bəzədilib ki, bütün bunlara 50 minə yaxın mövsümü gül sərf olunub. Ümumilikdə Xocalı prospekti, Yusif Səfərov, Afiyyəddin Cəlilov küçələrində yol boyu divarlara və binaların fasadlarına qanlı faciəni əks etdirən bannerlər, plakatlar yerləşdirilib. İşıq dirəklərinə balaca məlumatlandırıcı lövhələr quraşdırılıb. 7-dən 70-ə hər kəs Xocalı şəhidlərini anmağı özünə borc bilir. Ziyarətə gələnlərin arasında dövlət qurumları, rəsmilər, təşkilatlar, məktəbli uşaqlar da var. Bu hadisənin canlı şahidi olanlar da tariximizin acı səhifəsi haqqında əzbər bilənlərdə.
Bu gecədə günahsız minlərlə Azərbaycan xalqı qətli yetirilmiş. Biz bu zülmü yerdə qoymadıq. Bu tarix bizim tariximizə qanlı hərflərlə yazıldı. Biz heç vaxt öz tariximizi yadımızdan çıxartmayacağıq. 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə saat 23:00-da ermənilər qabaqda 366-cı alayın hərbiçiləri ağır texnika ilə arxasınca muzdular, saqqallılar, Ermənistanın silahlı birləşmələri üç tərəfdən Xocalıya hücum etdilər. Hər il mən burada oluram, həm indi mən işləyirəm, hal-hazırda universitetimizlə də gəlirəm, özüm də gəlirəm, adi vaxtlarda da gəlirəm. Çünki bu mənim gözümün qarşısında baş verən qanlı faciədir. Xocalı soyqırma abidəsinə gələn yol boyu təmizlik işləri də yekunlaşıb. Prospektdə yerləşən binaların fasadlarının təmizlənməsi, səkilərin yuyulması işləri görülüb. Yəni, abidə sabah ziyarətçiləri qarşılamaq üçün tam hazırdır. Bir məqamı da nəzərinizə çatdıraq ki, polis bugündən gücləndirilmiş iş rejimində çalışır. Yollarda hərəkətin təhlükəsizliyini və fasiləsini təmin etmək məqsədi ilə Bakı Şəhər Dövlət Yol Polis Dairəsi Xocalı prospekti ilə kəsişən paralel küçələrdə hərəkəti məhdudlaşdırmaqla istiqaməti dəyişdirəcək. Səhər saat 8-dən tədbir bitənə dək ərazidə gücləndirilmiş qaydada xidmət həyata keçirəcək. Sürücülərə daha çox şəxsi avtomobillərdən deyil, ictimai nəqliyyatdan istifadə etmələri tövsiyə edilir. Rəqsanə Nəzirova, Orxan Qurbanov, ITV Xəbər. Xocalı soyqırımında həlak olmuş 613 Azərbaycanlının xatirəsini əbədiləşdirmək məqsədilə Nərimanov rayonu ərazisində 613 ağac əkilib. Soyqırımın 31-ci il dönümü münasibəti ilə təşkil edilən aksiya Heydər Əliyev Fondunun, Regional İnkişaf İctimai Birliyinin və Bakı Şəhər İcra Hakimiyyətinin birgə təşkilatçılığı ilə keçirilib. Xocalı soyqırımı qurbanlarının xatirəsinin yad edilməsi, xüsusən də gənc nəsil tərəfindən unudulmamasına yönəlmiş aksiyada könüllülər iştirak edib. Biz gənclər olaraq Xocalıda törədilən bu qanlı soyqırımı əsla unutmamalıyıq. Düzdür, rəşadətli ordumuz bu qanlı faciənin qurbanlarının qisasını layiqincə ala bildi. Lakin hal-hazırda da bizim mübarizəmiz davam etməkdədir. Hansı ki, bugün biz Xocalı soyqırımına beynəlxalq səviyyədə qiymətin verilməsi, hüquqi qiymətin verilməsi üçün daim çalışmalıyıq. Heydər Əliyev mərkəzində Heydər Əliyev və Milli Teatr Sənəti layihəsi çərçivəsində ümumili lider Heydər Əliyevin 100 illiyinə həsr edilən Cəlil Məmmədquluzadənin Ölülər pyesi nümayiş etdirilib. Tamaşa şanslıqla izlənib sıradakı süjetimizdə həmin tamaşadan ən maraqlı səhnələri ekrana gətiririk. Heydər Əliyev mərkəzində yaşanan izdihamla da Ölülər tamaşasının daha geniş kütlə üçün nümayiş etdiriləcəyi və maraqla izlənəcəyi bəllidir. Mərkəzdə ümumiyyətlə ilk dəfədir tamaşa gedir, teatr tamaşası və teatr tamaşası böyük uğurla anşlaqla gözləyirik ki, anşlaqla gedəcək. Müəyyən yeniliklər var səhnələ bağlı, çünki fərqli səhnədir. Və tamaşanı. Bu dəfə fərqli məkanda. Tamaşaçıların hər zaman Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının səhnəsində izləməyə öyrəşdiyi Ölülər piyesi bugün əvvəldə də vurguladığımız kimi Heydər Əliyev mərkəzinin səhnəsində nümayiş etdirilir. Ölülərin Şeyx Nəsrullaha kimi xalq artisti Nurəddin Meytixanlı, Keyfli İskəndəri kimi isə aktyor Anar Heybətov 87-ci dəfə bu tamaşa üzrə baş rol ifaçıları kimi səhnəyə çıxdılar. Rəngarəng dekorasiya, təqdimat üçün xüsusi hazırlanan geyimlər. Qara Qarayevin ölülər üçün bəstələdiyi musiqi isə yeni versiyada təqdim edilib. Çox illər qabaq bu tamaşaya baxmışıq. Biraz tərtibat, yəni başqa, yəni hər halda müasir dövrə toxunduğu mövzuda, tamaşada toxunduğu mövzuda indi də aktualdır. Bir çox məsələlər, yəni orada keçmişdə deyilən məsələlər indi də aktualdır. Mən burada əsas Keyfli İskəndərin roluna görə gəlirəm ki, Anar Heybətovun Keyfli İskəndər obrazı möhtəşəmdir. Burada xüsusilə də Ölülər əsərinin canlandırılması, aktyorların bu təzadı, kinayəni, o çağlardakı cahilliyi göstərməsi çox möhtəşəm alınıb. Ümumilikdə 27 aktyorun müxtəlif rolları canlandırdığı tamaşanın ikinci hissəsi də ilki qədər maraqla izlənir. Ulu Öndər həmişə deyərdi ki, əgər Azərbaycan xalqı müsəlman şərqində ilk dəfə 1873-cü ildə
peşəkar, milli teatr yaradıbsa və dünya mədəniyyətinə, Avropa mədəniyyətinə qovuşubsa, görün bu xalqın nə qədər böyük mənəviyyatı var, onun nə qədər yüksək potensialı var. Teatrımızın möhtəşəm tamaşası olan bu kollektiv içərisində ən qocaman yaşlı sənətkaram ki, mən bu roldə ikinci dəfə çıxış edirəm. Mən doğrudan da sevinirəm ki, bu əziz gün bizim bir tarixi günümüzdür. Qeyd edək ki, Cəlil Məmmədquluzadənin Ölülər pyesi milli dramaturgiyamızda ilk tragikomediya janrlı əsərdir və ötən müddətdə həm Azərbaycanda, həm də xaricdə tamaşaya qoyularaq böyük müvəffəqiyyət qazanıb. Nərmin Kərim Səfər Nəzirov, İTV Xəbər. Və sonuncu materialımız Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzində Qara Heybət poligonunda baş verən helikopter qəzasında şəhid olan mayor Murad Məmmədovun əlişlərindən ibarət olan sərgi və qonşu film tamaşasının təqdimatı tədbiri keçirilib. Xocalı soyqırımının 31-ci il dönümü ərəfəsində təqdim olunan qonşu film tamaşası da yeni inklüziv yaradıcılıq nümunəsidir. Film tamaşada əsas rollardan birini də 2-ci Qarabağ müharibəsi qazisi Elvin Şahmərdan canlandırıb. Fərdi şəkillərindən Yaponiya, Almaniya və bəzi ölkələrə göndərilmişdi, yarışlarda iştirak eləmişdi. Yəni, marağı çox idi. Sonradan orta məktəbi bitirənə yaxın fikrini dəyişdi. Üçüncü qrup hazırlaşırdı, sonra orta məktəbi bitirməyinə bir il qalmış, fikrini dəyişdi, dedi, mən ikinci qrupa gedəcəm, hərbçi olmaq istəyirəm. Və salam, mənim sizə bu saatlıq və elə bugünlük çatdıracaqlarım bu qədər. Studiyada rayimiz İdrisoğlu idi. Digər buraxılışımızı da nəzərdən qaçırmayın. Görüşmək ümidi ilə.